Azərbaycan istedadlılar məkanıdır. Hər region öz təbiyyətinə uyğun istedadlı gənclər yetişdirib. Ağdam rayonunda doğulan gənc şair Kənan Qurbanoğlundan da bir şeir parçası dinləmək yerinə düşər. Sizə baş əyirəm, əziz müəllimlər. Yorulmaz qayğı keş olduz hər zaman. Edilən səhvlərə olduz göz yuman. Sizlər elm mənbəyi ən böyük insan. Sizə baş əyirəm, əziz müəllimlər. Bayraq tək zirvədə durub dayandız. Hər bir məktəblini siz bala sandız. İlk ana sözünü bizə yazdırdız. Sizə baş əyirəm, əziz müəllimlər.